dünyada mövcud olan bütün kontentin 90%, yəni çox böyük bir qismi son bir il ərzində yaradılmışdır. Bir tərəfdən biz daha çox məlumat, kontent yaradırıq, digər tərəfdən isə daha çoxunu qəbul edirik. Həyatımızın elə bir sahəsi yoxdur ki, medianın təsiri altından qalmasın. İnsanlardan soruşanda ki, səhər gününüzü necə başlayırsınız? Mütəmadi olaraq bu cavabı alırıq. Əlimizə telefonu alırıq. Yəni gün başladığı andan etibarən ta bitənə qədər biz məlumat axınına daxil oluruq. Bu istər Instagramda gördüyümüz postlar, YouTube kanalları, radioda eşitdiklərimiz, reklam çarxları, oxuduğumuz xəbərlər, hamısı bu məlumat axınının bir hissəsidir. Düşünsək ki, gün ərzində məlumatsız qaldığımız nə qədər an var, neçə dənə məqam var, çətinlik çəkərik və maraqlıdır ki, biz məlumatsız qaldığımız anlarda belə sanki bir boşluğa düşürük. Özümüz o məlumatın axtarışına çıxırıq və həmən o məlumat acılığımızı tətmin edəcək platformalara üz tuturuq. Lakin maraqlısı odur ki, həmən o acılıq, yəni doyum hissi elə də gəlmir. Yəni biz həm bir tərəfdən daha çox kontent qəbul edirik. Orta statistik göstəricilərə görə son 20 ildə bizim gündəlik məlumat alma, yəni gündəlik aldığımız məlumat 2-3 dəfə artmışdır. Digər tərəfdənsə indiki dünyada hər kəs məlumat, kontent yaratmaqla məşğuldur. İstər bu gündəlik həyatımızdan rəsmlər ola bilər, istər blogerlər, influencerlar ola bilər. Yəni media sənayesi sadəcə formal şirkətlərlə bitmir. İndi hər kəs bir şəkildə media sənayesi ilə çox yaxın irtibat şəklindədir və beləliklə hər birimiz məlumat yaradırıq və ona görə də dünyada mövcud olan bütün kontentin 90%, yəni çox böyük bir qismi son bir il ərzində yaradılmışdır. Demək ki, bir tərəfdən biz daha çox məlumat, kontent yaradırıq, digər tərəfdən isə daha çoxunu qəbul edirik. Əslində biz hər zaman məlumatın bizə yararlı olduğunu düşünmüşük və təbii ki, bu belədir. Lakin bizim məlumat istehlakımız o qədər radikal şəkildə dəyişmişdir ki, son illərdə onu tədqiq etməmək yanlış olardı və bu böyük dəyişikliyin müsbət tərəfləri olduğu kimi müəyyən əks təsirlər də mövcuddur. Media mühiti hər zaman səs-küylü mühit olmuşdur. Dəyişən odur ki, rəqəmsal texnologiyalar media ilə bizim gündəlik həyatımız arasındakı səthi pozur. Yəni medianın o səs-küyü bizim həyatımıza yansımağa başlayır. Və düşünün ki, çox səsli küylü bir otağa girirsiniz. Bir otağa daxil olursunuz və orada hər kəs eyni anda danışır. Təbii ki, belə ortamda öz səsinizi eşitdirmək olduqca çətin məsələdir və hər kəs istər sevdiyiniz bloger olsun, istər YouTube kanalında yemək resepti paylaşan birisi olsun, istər biznes olsun, yəni məhsulunu satmağa çalışan biznes olsun, istər böyük bir media şirkəti olsun, hər kəs öz səsini eşitdirməyə çalışır və media istifadəçilərin bizim diqqətimizi cəlb etmək istəyir. Sadə dillə desək, bizim diqqətimiz üçün rəqabət gedir. Beləliklə biz illərdir düşünmüşük ki, biz informasiya iqtisadiyyatı dövründə yaşayırıq. Təbii ki, müasir iqtisadiyyat üçün informasiya çox dəyərlidir. Lakin Herbert Simon adlı bir iqtisadçı illər öncə belə bir fikir irəli sürmüşdür ki, biz informasiya iqtisadiyyatı deyil, diqqət iqtisadiyyatı dövründə yaşayırıq. Bu nə deməkdir? Yəni bu fikir nəyə əsaslanır? Çünki Simona görə bizim yaşadığımız dövrdə məlumat boldur və məlumatın bir çoxu bizə pulsuz şəkildə verilir. Lakin insanın diqqət vermə potensialı limitlidir. Yəni informasiya çoxdur, amma insanın 20 il öncə, 30 il öncə, 100 il öncə gündəlik informasiya verə biləcəyi diqqət limitlidir. Bu nə deməkdir? Bu o deməkdir ki, diqqət qıtlıqdadır. Və bu səbəblə bizə deyilir ki, diqqət iqtisadiyyatında yaşayırıq. Bir də Simonun sözünü təsdiq edən təbii ki, media sənayesinin işləyiş strukturudur. İnformasiya yaradan şirkət olsun, bloger olsun, sırf informasiyadan pul qazanmır. Gəliri oradan əldə etmir. Onun gəlir əldə etdiyi, o zaman gəlir əldə edir ki, həmən onun yaratdığı kontentə
yetərli diqqət ayrılır. Yəni insanlar o haqqda danışır, onu paylaşır, onu like edir, ona zaman ayırıb izləyir. Demək ki, diqqət bir valyutadır. Təbii ki, böyük media şirkətləri bunun fərqindədirlər və onlar istər clickbait dediyimiz diqqət cəlb edici məqalə başlıqları olsun, qrafik dizayn çözümləri olsun, platformaların dizaynı olsun, həmin bu diqqət iqtisadiyyatını nəzərə alaraq yaradırlar. Bunun misal verə bilərəm. Pinterest platformasını əminəm ki, tanırsınız. Pinterestdə biz rəsmlərə baxdığımızda səhifənin sonuna gəlmək deyə bir şey yoxdur. Yəni ekranınızın sonuna gəldikdə belə növbəti rəsmləri siz yarı yüklənmiş şəkildə görürsünüz. Bu əslində bir dizayn qərarıdır və nəticədə sizin marağınızı cəlb edərək, sizi daha çox rəsm yükləyərək platformada daha çox zaman keçirməyinizə sövq edir. Digər bir nümunə verə bilərəm. Bəlkə xatırlayırsınız, Instagram daha öncə xəbər lentinizdə rəsmləri gördüyünüzdə, yəni bütün rəsmləri gördüyünüzdə sizə belə bir yazılı bildiriş gəlirdi ki, artıq yeni paylaşım yoxdur. Daha sonra TikTok Infinite Scroll-u təqdim edir. Infinite Scroll nədir? Barmağınızı sürüşdürdükcə siz sonsuza qədər kontentlə təmin olunursunuz. Infinite Scroll o qədər uğurlu olmuşdur ki, digər sosial media şəbəkələri, Instagram daxil olmaqla bunu öz platformalarına inteqrasiya etmişdilər. Yəni ki, siz həmin platformada zaman keçirdiyinizdə sizin burada işiniz bitib mesajı heç bir şəkildə gəlmir. Beləliklə siz daha çox orada zaman keçirməyə təşviq olunursunuz. Simon eləcə də deyirdi ki, informasiya zənginliyi diqqət yoxsulluğuna gətirir, çıxardır. Yəni məlumatın bolluğu bizim bir növ diqqətimizin yayılmasına, parçalanmasına səbəb olur. Bugünkü gün tədqiqatlar, elmi tədqiqatlar bu fikri dəstəkləyir. Həm insanların diqqətinin çox daha parçalanmış olduğunu görürük. Bəzi insanlar özlərində diqqət vermə, fokuslanma bacarığının zəiflədiyini qeyd edirlər. Eləcə də bəzi tədqiqatçılar psixoloji artmaqda olan psixoloji problemlərinin səbəbini məhz məlumatın həcmində görürlər, yəni çoxluğunda görürlər. Məlumatın çoxluğu, eləcə də məzmunu bizim əslində müəyyən dərəcədə daha təşvişli olmağımıza səbəb olur. Niyə? Çünki həmin bu məzmun bizə daimi olaraq həyatımızı necə daha yaxşı yaşamalı olduğumuzu, nə geyinməli olduğumuzu, nə etməli olduğumuzu öyrətməyə çalışır və daimi olaraq bizim qarşımızda bəlkə də əslində bizə maraqlı olmayan məqsədlər, arzular qoymağa çalışır. Bu da təbii ki, nəticədə bizi belə özümüzdən narazı və təşvişli hala salır. Biz diqqətimizə limitli resurs kimi yanaşsaq, əslində bizim seçimlərimiz də dəyişər. Bizim diqqətimiz bu qədər dağınıq olduqda bizim üçün önəmli olan öz daxili dünyamız olsun, öz fikirlərimiz olsun, məqsədlərimiz, arzularımız, bunlardan əslində uzaq düşürük. Bunu anlayaraq, bunun fərqinə vararaq hərəkət etsək, çox daha şuurlu seçimlər etmiş olacağıq. Əgər diqqətimiz dəyərlidirsə, əgər diqqətimiz limitlidirsə, bu o deməkdir ki, biz diqqətimizi nəyə sərf etdiyimizə nəzər yetirməliyik. Paradoksal səslənə bilər, lakin mesaj budur. Nəyə diqqət etdiyinizə diqqət etməliyik. Beləliklə ortaya informasiya pəhrizi ideyası çıxır. Belə bir analogiya apara bilərik. Düşünün ki, gün ərzində qarşınıza çıxan bütün qida məhsullarını yeyirsiniz. Günün sonunda özünüzü necə hiss edərsiniz? Yəqin ki, narahat, ağır və ən pisi də odur ki, siz həmin o narahatçılığın məhz nəyin səbəb olduğunu müəyyən etməkdə çətinlik çəkərsiniz. Həmin bu analogiyanı öz zehninizlə apara bilərsiniz. Gün ərzində əgər düşünsək ki, məlumat beynin qidasıdır, gün ərzində belə baxsaq, bizim beynimiz nə ilə gəldi qidalanır və nəticədə bunun təbii ki, əks təsirləri ilə qarşı-qarşıya qalırıq. Sağlam həyat tərzinin populyar olduğu bu dövrdə düşünürəm ki, zamanla insanlar nəyə diqqət yetirdiklərinə qarşı daha həssas olacaqlar, daha seçici olacaqlar və bu informasiya pəhrizi ideyası daha da populyarlaşacaq.
Ən tez-tez qarşılaşdığımız sual budur ki, bəs nə etməliyik? Artıq bu dünyada yaşayırıq. Yəni müasir dünya belədir. Nə etməliyik? Təbii ki, söhbət şuurlu yanaşmadan gedir. İlk öncə biz öz məlumat qəbul etmə, alma vərdişlərimizi nəzərdən keçirməliyik. Burada biz özümüz üçün müəyyən etməliyik ki, bizə yararlı və zərərli məlumatlar hansılardır. Bu çox fərqli bir işdir. Hər kəs üçün bu fərqlənə bilər. Daha sonra biz həmin bu vərdişləri öz ehtiyac və məqsədlərimizə görə uyğunlaşdırmalıyıq. Bəzi belə deyək, praktik məsləhətlər arasında biz tez-tez bunlara rast gəlirik ki, gün ərzində məlumat almadığımız anlar yaradaq. Bu telefonumuzu evdə qoyub gəzintiyə çıxmaq qədər bəsit bir şey ola bilər və yaxud evimizdə telefonu ya da hər hansı bir başqa cihazın olmadığı bir zonaları yaratmaq ola bilər. Özümüz üçün belə bir qayda qura bilərik ki, masaya, yemək masasına oturduqda bütün cihazlardan, yenə də rəqəmsal texnologiyalardan uzaq qalaq. Yəni söhbət tamamilə özünüzü təcrid etməkdən getmir. Söhbət daha seçici, daha şuurlu yanaşmadan gedir və zənnimcə bu artıq bir seçim deyil, zəruriyyətdir. Thank you.